COP29 qonaqlarının rezervasiyası üçün onlayn platforma artıq hazırdır. Bunu Dövlət Turizm Agentliyinin sədri müavini Azadə Hüseynova deyib. Sözgedən platforma ilə COP29.az saytı vasitəsilə tanış olmaq mümkündür. Qonaqlar platforma vasitəsilə otel rezervasiya edə bilərlər. Saytda həm də tədbirlərin keçiriləcəyi məkanlar haqda məlumat almaq mümkün olacaq. İlkin olaraq Bakı və Sumqayıt şəhərləri Abşeron rayonu ərazisində fəaliyyət göstərən yerləşmə vasitələrindən ulduz təsnifatından keçmiş 100-dən çox otel, Sibriz yaşayış kompleksindəki və atletlər təndindəki yerləşmə vasitələrinin ilkin olaraq müəyyən qismi artıq platformaya yerləşdirilib. Platformada istənilən ulduz dərəcəsinə uyğun yerləşmə müəssisəsi mövcuddur. Müvafiq olaraq qiymətlər də ulduz dərəcəsindən və otaqların növündən asılı olaraq dəyişir. Azadə Hüseynova onu da əlavə edib ki, Azərbaycanın regionlarında yerləşən otellərdə də ulduz təsnifatı ilə bağlı işlərin görülməsi nəzərdə tutulur. Belə ki, 200-ə yaxın otel təsnifatdan keçirilərək ulduz dərəcəsi alıb, ulduz təsnifatından keçməyən 40-a yaxın otelə isə 90-ların aradan qaldırılması üçün müddət verilib. Bu otellərdən tədbirin məkanına birbaşa nəqliyyat xidmətinin təşkili də nəzərdə tutulur. Bu otellərdən əlavə növbəti mərhələdə alternativ yerləşmə vasitələrinin də satışa çıxarılması nəzərdə tutulub. Bakı, Sumqayıt şəhərləri Abşeron rayonu üzrə 300-ə yaxın yerləşmə vasitəsinin 2000-ə yaxın personalına xidmət keyfiyyətinin artırılması məqsədi ilə peşə təlimlərinin keçirilməsi üzrə işlərə başlanılıb. Bundan əlavə tərəfimizdən 200 turizm bələdçisinə təlimlərin keçirilməsi və sertifikatların verilməsi, həm də tədbir müddətində otellərə dəstək olmaq üçün 1000-ə yaxın turizm könüllüsünə təlimlər keçiriləcək, müvafiq otellərə təhkim olunacaq. Qeyd edilib ki, növbəti mərhələlərdə alternativ otellər və yerləşmə yerləri təqdim olunacaq. Arzu Xəlilova, Kənan Qafar, Vüsal Hüseynov, Xəzər Xəbər.